Şagirdler üçün partlayıcı sursatların təhlükəsinə dair marifləndirmə tədbiri keçirilib. Təhsil Nazirliyi və Milli Təmizləmə Agentliyinin birgə təşkil etdiyi tədbirin məqsədi işğaldan azad olunmuş rayonlarda gələcəkdə şagirdlərin mina və partlayıcı sursatların təhlükəsi barədə biliklərinin artırılmasıdır. Sosial şarx və təhlükəli ərazilərin əlamətləri, mina xəbərdar edici işarələrin tanınmasını əks etdirən animasiya nümayiş olunub. Həmçinin şagirdlər tərəfindən partlayıcı sursatların təhlükəsi barədə marifləndirici səhnəcik təqdim edilib. Bu ilin əvvəlində Ağdam rayonunda mobil sahə düşərgəsi artıq istifadəyə verilib. Hal-hazırda Zəngilan rayonunda olan mövcud düşərgənin genişləndirilməsi və işçilərin şəraitinin yaxşılaşdırılması üzrə işlər gedir və ilin sonuna dək əlavə iki bazanın yaradılması planlaşdırılır.